sən zəfər çal, onun ismində zəfər yazmaq olar. Sən deyən şeydən əzizim nə qədər yazmaq olar. Aydının sənəti haqqında əsər yazmaq olar. O nidadan yenə sən etdə nida var mı görəm? O nidadan yenə sən etdə nida var mı görəm? Məruz qafiyə şair sənətin bir qoludur. Mən üçün bir dənə yol var, o da haqqın yoludur. Ölkənin yarısı qardaş ateistlə doludur. Gözü kordur deyirlərdi, xuda var mı görən? Gözü kordur deyirlərdi, xuda var mı görən? Oxumaq üçün gecə yarı elə Qur'an açaram. Mənə Allah verən vaxt tapıb imkan açaram. Geçlə əruz vəzninə meydan açaram. Belə az yaşda sənətkar ürəfə var mı görəm? Belə az yaşda sənətkar ürəfə var mı görəm? Bu xarakterdir, biraz qal deyiləm, vaxt gedirəm. Çıxarıb əlimi cibimdən mən adam tərif edirəm. Çıxarıb əlimi cibimdən mən adam tərif edirəm. Ağlamın elmini meydanda dəqiq nəql edirəm. Mən kərimdən qoca sən etdə bəla var mı görəm? İntellektimdəki qüvvətdə cüva var mı görə? İntellektimdəki qüvvətdə cüva var mı görə? Əllər bələməl bəhridir, ancaq rəməl haqqında demə. Kimə gör sözdən uzaqdır, qəzəl haqqında demə. Yoxdur dünyada gözəllik, gözəl haqqında demə. Bu həyatdan daha çirkab xaraba var mı görə? Bu həyatdan daha çirkab xaraba var mı görə? Əsl övlad qoruyan kəsdir ateylə ananı. Var adamlar keçə bilməz bu bizim astananı. Başı çıxmır amma tənqid eləyir meyxananı. Baş ayaq dur dirəşib yoxdur səma var mı görə? Baş ayaq dur dirəşib yoxdur səma var mı görə?